mütəxəssislər həyəcan siqnalı çalır. Sağlamlığınız üçün dar geyimlərdən uzaq durun. Hər birimizin geyim dolabında bir dənə də olsa dar geyimimiz var. Ya şalvar, ya ətək, ya da ki dar köynək. Bəzilərimizin isə dolabı sadəcə dar geyimlərlə doludur. Biz buna bəzən də, bəzən stil, bəzən də imic deyirik. Maraqlıdır. Geyimlərimizin bizdə açdığı izlər barədə bir şey bilirikmi? Bilənlərlə işimiz yoxdur. Bilməyənlər, ekran qarşısına yaxın oturun. Bəzən deyirlər ki, şalvar qadın geyimi deyil. Mentalitet məsələsini ortaya qoyan bəzi insanlar bunun bizim millətə xas geyim olmadığını iddia edirlər. Lakin kimdir indiki dövrdə mentaliteti vecin alan? Dəbdir deyib dar, hər tərəfi yırtıq olan düşük şalvarlardan istifadə edirlər. Bu cür geyimlərə xanımlarda həm də çox qəribə olsa da bəylərdə də rast gəlinir. Düşünürəm ki, dar geyimlərin zərərini bilənlər, xüsusən gənclər, artıq bu cür geyimlərdən istifadə etməyəcəklər. Həkim terapevt Sahilə Hüseynova deyir ki, bel onurğamızdan çıxan iki sinir var. Əgər bunlar təzyiq altında qalsa, istiqamət aldığı ayağımızda ağrıların meydana gəlməsinə səbəb olur. Nisbətən çəkisi çox olan insanlarda, hamilə qadınlarda və şəkər xəstələrində bu cür problemlər daha çox qabarır. Dar geyim geyinən insanların sonsuzluğunun eyni zamanda bir səbəbi də o geyimlə saatlarla oturaraq işləməsidir. Dar geyimlər hüceyrələri körləşdirir, zəiflədir. Bu cür geyimlərin qan dövranına mane törətdiyi, bunun da toxmaların və hüceyrələrin körlənməsinə səbəb olduğu bildirilir. Qadınların uzun müddət dar şalvar geyinməsi damarların sıxılaraq qeyri-normal vəziyyət almasına səbəb olur, yumurtalıq xəstəlikləri yaradır. Daha çox dəbdə olan dar cins şalvarlar əsasən bel və mədənin aşağı bölgəsini həddindən artıq sıxdığına görə mədə yırtılmasına, mədə xorasına, qastritə səbəb ola bilər. Eyni zamanda dar geyimlərin digər bir zərəri də qan dövranına mane törətməsidir. Bu geyimlərə görə bədənin bəzi bölgələrinə gec çatan qan insanın üşüməsinə səbəb olur. Xüsusilə yay aylarında dar geyimlər təhlükəlidir. Dar paltarlar qaşıntı hissi verən suluqların ortaya çıxmasına səbəb olur. Bu cür geyimləri kimdən örnək götürüb üstünlük verdik görəsən? Daha çox Avropanın adını çəkirlər. Olmazmı ki, biz Avropadan daha faydalı, xeyirli məsələlərdə örnək götürək? Bu barədə baş sındırıb düşünməyə dəyər. Sevda Müşfiq qızı, Zümrüt Cavadova, Vizyon TV.